Lotereyan qazanmaq ehtimalı 175.223.511/1-dir. Bir lotereya biletinin qazanma ehtimalı verilib. Bu ehtimaldır. Abşidə milyonçu olmaq ehtimalı isə 0/1.000.000-dır. Hansı çoxdur? Abşidə yaşayan hər hansı bir insanın təsadüfən milyonçu olmaq ehtimalı nə qədərdir? Həmin qiymət verilib. Bu qiymətləri müqayisə etmək lazımdır. Gəlin buradakı onluq kəsri adi kəsr kimi ifadə edək. Bu zaman ədədlərin müqayisəsi daha asan olar. Gördüyünüz kimi burada 5 ədəd 0 var. 1 2 3 4 5. Burada isə 1 bir var. Birin mərtəbə vahidini təyin etməyə çalışaq. Bu onda birlər mərtəbəsidir. Onda birlər mərtəbəsi, yüzdə birlər mərtəbəsi, mində birlər mərtəbəsi 10000-də birlər mərtəbəsidir. 100000-də birlər mərtəbəsidir. Bu isə milyonda birlər mərtəbəsidir. Yəni bu 1/1000 demekdir. Bunlar bərabərdir. Bu 1/million deməkdir. Milyonda 1. Bu isə 175 milyon 223 min 511-də 1-dir. Burda yazılan ifadənin dəyəri daha azdır. Surətlər eynidir. Hər ikisində surət 1-dir. Bu məxrəc daha böyükdür. Deməli, bu kəsr daha kiçikdir. Bu kəsrin məxrəcinin təxmini 175 milyon olduğunu deyə bilərik. Bu 1/175 milyondur. Bu isə 1/1 milyon. Hansı daha çoxdur? Fərz edin ki, bir ədəd lotereya biletini alırsınız. Həmin biletin böyük uduşu qazanmaq ehtimalı çoxdur, yoxsa təsadüfi bir nəfərin milyonçu olma ehtimalı? Bu iki ədədin müqayisəsini əsasən deyə bilərik ki, təsadüfi seçilən bir nəfərin milyonçu olma ehtimalı daha çoxdur.